Xarkov şəhərinin girişində Rus ordusuna məxsus hərbi texnikalar məhv edilib. Yayımlanan videoda göstərilir ki, Rus ordusuna məxsus BM-21 Grad ələ keçirilib. Qeyd edək ki, bundan öncə də Ukrayna ordusunun əks hücumu zamanı Rus əskərlərinin hərbi və zirehli texnikasını ataraq qaçması görüntüləri də yayımlanmışdı. Поздравляйте, Олег, Олег Васильевич. Поганос, кабы. Тут босяка даже побег, он, блядь. Один, блядь, вообще без обуви.